Suiqəst belə bir şeydir ki, o öldürməyəndə istənilən siyasətçinin reytingini artırır. Amma Trump-la bağlı suiqəstin başqa tərəfi də var. Bunu hər kəs qəbul edir, etiraf edir ki, Trump-ın bu açılan atəşə reaksiyası da çox yaxşı oldu. Cəsur davrandı və bu onun reytingini həqiqətən də artırıb. Yəni təkcə suiqəstə məruz qalması yox, həm də o ekstremal məqamda özünü aparması onun xeyrinə işləyib və bu gün həqiqətən də Donald Trump-ın reytingi yüksəlişdədir. Amma əlbəttə ki, ABŞ-dakı seçkilərə hələ çox qalıb. 3 ay yarım, 4 aya yaxın bir müddət qalıb. Ona görə də indidən o seçkilərin nəticələri ilə bağlı hansısa qənaətlərə gəlmək düzgün deyil. Heç o da bilinmir ki, məsələn, İndiki prezident Biden seçkilərə axıra qədər gedəcək, yoxsa onu kimlərsə əvəz edəcək. Yeri gəlmişkən, Demokratlar Partiyasının belə deyək, o ehtiyat oyunçular oturacağında çox perspektivli siyasətçilər də var. Əgər Biden geri çəkilmək niyyətinə düşsə, ətrafı onu inandırsa ki, demokratların uğur qazanması üçün bu daha düzgün yanaşmadır, o halda yeni siyasətçilər gələcək. Mən təqribən bilirəm, cüman edirəm kimlərdən gedir söhbət, amma indi bu barədə danışmaq tezdir. Hələ ki, biz demək, sizin sualınıza uyğun olaraq Trump-dan bağlı məsələləri danışaq. Beləliklə, Trump-a edilmiş bu suiqəst onun həqiqətən də şanslarını artırdı. Respublikaçılar Partiyasında demək olar ki, bütün narazılar da sonuncu qurultayda onun ətrafında birləşdilər. Ümumiyyətlə, cəmiyyətdə də reytingi artıb və indi onun hakimiyyətə gəlmə ehtimalı artıq real şanslardan biridir. Yəni, bunu Trump artıq hakimiyyətə gəlir kimi yox, gəlmə şansı realdır kimi qəbul eləmək lazımdır. Yəni, hesab eləmək lazımdır ki, seçkilərə 3 ay yarım qalmış bir müddətdə həm indiki administrasiyanın davamı ehtimalı da çox güclüdür, indiki prezident özü də namizəd ola bilər, 3 ay yarım ərzində situasiyanın öz xeyrinə dəyişə bilər, yaxud o geri çəkilə bilər, başqa namizəd gələ bilər və o ciddi uğurlar qazana bilər. Eləcə də respublikaçıların artıq qətiləşmiş nümayəndəsi Trump da seçilə bilər. Bu bir reallıqdır artıq. Ona görə də biz mümkün reallıqları təhlil eləməliyik. Trumpın seçilməsi dünyanı necə dəyişəcək? Biz ilk növbədə xatırlamalıyıq ki, o yeni adam deyil. Biz artıq onun 4 il ABŞ prezidenti olduğunu yaşamışıq hamımız, bütün dünya. Yəni, biz bilirik artıq ABŞ-ın institutları birinci 4 ildə o sınavdan çıxıblar və Trump-ın prezident seçildiyi həmin o 4 ildə də ABŞ yenə də dünyanın, azad dünyanın lideri olaraq qaldı, yenə də NATO-nun lideri olaraq qaldı, yenə də demokratik dünyanın lideri olaraq qaldı və yeri gəlmişkən, məhz Trump-ın prezident olduğu zamanlarda avtoritar, totalitar sistemlərə çox ağır zərbələr vuruldu. Çin iqtisadiyyatına çox ağır zərbələr məhz Trump tərəfindən vuruldu. İrana qarşı sərt sanksiyalar hansı ki, bu gün də davam edir. Məhz Trump-ın 2018-ci ildə deməli, verdiyi qərarla qəbul olundu. Çox ağır sanksiyalardır İrana qarşı tətbiq edilən. Hətta Ukraynanın silahlandırılması və xüsusilə də Ukrayna ordusunun ABŞ və NATO demək ki, mütəxəssisləri tərəfindən hazırlanması prosesi də onun vaxtında başlanmış oldu. Yəni, ona görə biz birinci bunu nəzərə almalıyıq ki, ABŞ-ın dövlət siyasətində o institutlar, xüsusilə də Kongres, Dövlət Departamenti, digər strukturlar, onlar bir dəfə bu sınavdan çıxıblar ki, hətta belə deyək, adi qəbul edilmiş o normativlərdən kənar açıqlamalarla gələn hansısa bir lider də ABŞ-ın dövlət siyasətini köklü şəkildə dəyişə bilmir və həmin siyasət davamlı olaraq davam edir. Bu gün üçün də biz bilirik ki, deməli, ABŞ Kongresində təmsil olunan hər iki partiyanın ABŞ-ın dünyadakı rolu ilə bağlı, demokratikləşmə ilə bağlı, insan hüquqları ilə bağlı, avtoritar rejimlərə münasibətlə bağlı, siyasi məhbuslar mövzusuna münasibətlə bağlı ortaq mövqeyi var. Demək olar ki, respublikaçılarla demokratlar bu məsələlərdə heç fərqlənmirlər. Hətta bəzi məsələlərdə respublikaçıların mövqeyi daha da sərt olur. Ona görə də ABŞ Kongresi heç yerə getmir ki, ABŞ Kongresində deməli, ABŞ-ın bu dünyadakı lider rolunun davam etməsi ilə bağlı
həmin o siyasi xətt davam edəcək. O cümlədən Dövlət Departamentinin peşəkar siyasətçiləri, diplomatları, onlar da öz işlərini davam etdirəcəklər. Orada yalnız baxışı nazir, nazirin yanında 2-3 nəfər adam dəyişir. Amma o illər ərzində formalaşmış o diplomatik korpus, səfirlər, səfirliklər, onlar adi qaydada işlərini davam etdirir. Yəni bu mənada, bunu o məqsədindən deyirəm ki, o radikal, inqilabi dəyişikliklər gözləyən adamlar düz hesablamalar aparmırlar. Biz artıq Donald Trump'ın prezident olduğunu da görmüşük, ABŞ institutlarının necə işlədiyini də görmüşük. Ona görə də çox böyük radikal dəyişikliklərdən söhbət getməyəcək. ABŞ NATO-dan çıxmayacaq, NATO-ya liderliyini davam elətdirəcək. Avropa İttifaqı ilə ola bilsin ki, indiki qədər uyum içində olmayacaq, amma Avropa İttifaqı ilə dərin strateji tərəfdaşlıq davam eləyəcək. Və ən əsası da dünyanın totalitar, avtoritar sistemlərinə qarşı ABŞ-ın sərt mövqeyi davam edəcək. Bəs fərq nədən ibarətdir? Fərq ondan ibarətdir ki, Donald Trump öz siyasətinin əsas hədəfi kimi Rusiyanı yox, Çini seçir. Yəni, bax, burada belə bir taktiki fərqlik var. Hal-hazırda demokratlarla, indiki administrasiyayla Donald Trump'ın ola biləcək hakimiyyətinin arasındakı əsas fərq budur. Deməli, onlar deyirlər ki, Rusiya çox zəif ölkədir. Əksinə, siz indi Rusiyanı qabağa salmışsınız və ona görə də Rusiya gedir, bir az da Çinə yaxınlaşır. Bizim əsas hədəfimiz Çin olmalıdır. Çin güclü bizim rəqibimizdir. Və ona görə də Trump birinci dəfə də prezidentliyində Çinə çox ağır zərbələr vurdu. Təbii ki, iqtisadiyyatdan gedir söhbət. İndi də açıq bəyanatlar verir. Çinə qarşı belə deyək, ticarət savaşı aparmaq niyyətindədir. Çin ticarətini məhdudlaşdırmaq, ona qarşı koalisiyalar yaratmaq niyyətindədir və Çinlə mübarizəni birinci hədəfə çevirmək istəyir və bu motivlə Rusiya ilə münasibətləri yaxşılaşdırmaq istəyir. Yəni, burada o siyasətin dərinliklərini bilməyən bizim həmvətənlərimizə izah eləmək istəyirəm ki, bu, əlbəttə ki, Putinin adamları ruhlanırlar, tərifləyirlər Trumpı, İlham Əliyevin də ətrafı ruhlanır bundan, elə özünün də ruhlandığı hiss olunur. Deməli, amma bu onunla bağlı deyil ki, Donald Trump gəlib, demək ki, dünyadakı bu diktatorların dostu olacaq. O sadəcə ardıcıllığı dəyişmək istəyir. Onun əsas hədəfi Çin və İran. Və ona görə də Rusiya elə bil ki, biraz qalır əhatə dairəsindən kənarda. O Rusiyanı əsas hədəf kimi yox, yardımçı faktor kimi görür. Əslində bu biraz da aşağılayır. O deyir ki, mən Putinlə danışacağım, Ukrayna ilə müharibəni donduracağıq ya da indiki vəziyyətdə saxlayacağıq, ya həll eləyəcəyik, sonra biz bütün gücümüzlə gedəcəyik Çinin üzərinə. Amma indi gəlin baxaq, görək, Rusiyanın indi bu qədər Çindən asılı vəziyyətə düşəndən sonra elə bir lüksü varmı ki, Çinlə artıq strateji xarakter almış həmin o ittifaqdan imtina eləsin və ABŞ-ın gələcək administrasiyasının arzuladığı o Çinə qarşı koalisiyada iştirak eləsin. Təbii ki, bu alınmayacaq. Ona görə də hətta Trump seçiləcəyi təqdirdə Rusiya ilə əlbəttə cəhd olacaq ki, yaxınlaşma olsun və Rusiya Çinlə mübarizədə ABŞ-a mani olmasın, amma bu bəribaşdan görünür ki, alınmayacaq. Rusiya özü buna getməyəcək, çünki bu iki böyük avtoritar və totalitar sistemin təklənməsinə gətirib çıxarda bilər. Bu baxımdan hesab edirəm ki, əslində çox şey dəyişməyəcək. Hə, amma belə deyək, nüanslar, vurğular dəyişəcək. İndiki demokrat administrasiyasının ritorikası hakim olmayacaq, yəni Trump keçirsə, biz bunun hamısına şərtlə danışmalıyıq, çünki hələ heç nə dəqiq bilinmir. Mən sadəcə bilirəm ki, siz bu sualı təsadüfü vermirsiniz, cəmiyyətdə hər yerdə bu müzakirə olunur, ona görə bu barədə danışıram ki, o ehtimalən, əgər Trump seçilərsə, bəli, dünyadakı ABŞ-ın liderliyinin ritorikası dəyişəcək. Bugün Biden və onun administrasiyası daha idealist mövqeydən çıxış edir. Demokratiya insan haqları ilə bağlı tez-tez açıq bəyanatlar verir, açıq mövqe qoyur ortalığa. Ola bilsin ki, Trump bu qədər ardıcıl şəkildə demokratiya ilə bağlı danışıq mesajlar verməyəcək. Amma onun da bütün fikri, zikri, bütün resursları səfərbər olacaq o totalitar sistemləri sarsıtmağa. Çünki o ABŞ-a prezident seçilməyə hazırlaşır. Rusiyaya, Çinə, Azərbaycana, Belarusa yox. Və ABŞ-ın köklü maraqları həmin bu avtoritar və totalitar sistemlərin sıradan çıxarılması ilə bağlıdır. Bir daha vurğulayıram ki, sadəcə alqoritmi dəyişmək istəyir ki, əvvəl Çin, sonra digərləri. Biden deyir ki, əvvəl Rusiya, sonra digərləri. Burada deməli vurğular dəyişir. Amma bəs başqa nələr dəyişəcək, əgər Trump seçilərsə?
Trump seçilərsə, deməli, əlbəttə ki, deməli, Avropanın daha müstəqil siyasət aparması üçün əlavə şanslar yaranacaq. Yeri gəlmişkən, Avropa Birliyi hal-hazırda ciddi şəkildə hərbləşdirilmiş struktura çevrilir. Baxın, artıq Ursula von der Leyen, Avropa Komissiyasının rəhbəri bəyan edib ki, onun proqramı ondan ibarətdir ki, Avropa Birliyi təkcə siyasi, iqtisadi və s. birliyi olmasın, həm də hərbi birliyə çevrilsin. Müdafiə Nazirliyi Avropa Birliyinə yaratmaq istəyirlər. Avropa Birliyinin özünün hava hücumundan müdafiə sistemini yaratmaqdan söhbət gedir. Avropanın hərbi sənaye kompleksini formalaşdırmaqdan söhbət gedir. Və Avropa Birliyi əslində, belə deyək ki, Trumpın bu izolyasiyonist siyasətinin nəticəsində daha böyük meydan qazanmış olur Avropa qitəsində. Başqa sözlə, bunu açıq ifadə eləmək lazımdır ki, əslində obyektiv tarixi bir proses baş verir. Deməli, Çinin güclənməsi ilə qərb dünyasının qarşısında artıq iki güclü hədəf yaranır, Çin və Rusiya. ABŞ-da hesab edirlər ki, onların əsas prioriteti Çinlə məşğul olmalıdır və ona görə də Trumpın liderliyi ilə indiki administrasiya da bunu eləyir. Sakit Okean hövzəsində Çinin ətrafında yeni bir blokun yaradılmasından söhbət gedir. Oradakı Çin əleyhinə olan nə qədər güclü dövlətlər var. Onların birləşdirilməsindən söhbət gedir və onlar prioriteti Çin üçün götürürlər və deyirlər ki, Avropanın da məsuliyyətini qoy Avropa götürsün üzərinə. Yəni Ukrayna işi Avropada axı. Artıq Avropa Birliyinə üzvlük danışıqları da başlayıb. Ona görə də Trump administrasiyası da tələb edəcək ki, Ukraynanın daha çox problemlərinə siz sahiblənin. Mənim də burada işlərim var. Yaponiya ilə, Cənubi Koreya ilə, Filippinlə, Hindistanla və digər region ölkələri ilə birlikdə Çini durdurmaq və onun deməli, böyük bir təhlükə çevrilməsinin qarşısını almaq. Və beləliklə, əslində, Trumpın bir daha seçilməsi, o birinci seçkisində təkan verib Avropa Birliyinin güclü bir struktura çevrilməsinə, bir daha seçilərsə, Avropa Birliyinin o strateji avtonomiyası gerçəkləşəcək. Əslində, bunu uzun illərdir ki, xüsusilə də fransızlar çox bunu istəyirdilər. Çox bunu istəyirdilər ki, deməli, Avropa Birliyinin ABŞ-dan bir strateji avtonomiyası, onlar belə ifadə edirlər, yəni müstəqil güc strukturu olsun artıq Avropa Birliyi təkcə, ABŞ-dan asılı olmasın. Bu proses gedəcək, bax, biri budur. İkinci mühüm proses nədir? İkinci mühüm proses budur ki, Trumpın administrasiyası elan edib ki, onlar neft və qaz çıxarılması ilə bağlı bütün məhdudiyyətləri götürəcəklər. Bilirsiniz, indi Biden administrasiyası bu ekoloji problemlərə, insan haqları ilə bağlı məsələlərə çox həssas yanaşır. Ona görə də neftin, qazın çıxarılmasında o təhlükəli, ekolojiyə zərərli texnologiyaları maksimum belə deyək, məhdudlaşdırıb. İndi respublikaçılar ənənəvi olaraq həm bu yanacaq şirkətlərinə yaxındılar, həm də silah şirkətlərinə, hərbi sənaye kompleksinə yaxındılar. Ona görə də bəri başdan hələ gəlməmiş elan eləyiblər ki, nə eləyəcəklər? Deməli, neftin, qazın istehsalındakı bütün maniyələri götürəcəklər. Bu nədir? İndi bunu sadə dilə çevirəndə. Yəni, ABŞ daha çox neft və qaz çıxardacaq dünya bazarına və dünyada neftin, qazın qiyməti düşəcək. Əslində, hələ bilmək olmaz ki, bəlkə də Trumpın bu siyasəti, neftin, qazın qiymətini aşağı salmaq siyasəti o avtoritar, totalitar sistemlərə daha böyük zərb olar. Nəyin ki, məsələn, indiki administrasiyanın bu idealist yanaşması, amma hansı ki, neftin, qazın qiymətini də aşağı sala bilmir. Çünki iş elə gətirib ki, dünyadakı bu totalitar, avtoritar sistemlərin əksəriyyəti neft-qaz satmağın üzərində öz imperiyalarını qurublar, öz rejimlərini qurublar. Ona görə də deməli, hələ Trumpın hakimiyyətə gəlmə ehtimalına çox sevinməsinlər həmin o avtoritar liderlər və onların ətrafları, trolları. Çünki Trumpın gəlib neftin, qazın qiymətini aşağı çəkməsi başqa fəsadlar da yarada bilər. Və nəhayət, heç kim unutmasın ki, ABŞ Konqresi və dövlət institutları yerindədir və istənilən halda ABŞ dünyada, demokratik dünyaya liderlik funksiyasını bundan sonra da yerinə yetirəcək və nəhayət, sonda vurguladım axı, silah şirkətləri, hərbi sənaye kompleksi də Trumpa yaxındır. Deməli, ABŞ-ın silah ticarəti artacaq. Silah ticarətinin artması da bilirsiniz ki, onu göstərir ki, deməli, dünyadakı hazırki gərginlikdə qalacaq və bütün dünya Amerika silahları ilə silahlanacaq və bu da avtoritar və totalitar rejimləri Rusiya başda olmaqla yeni silahlanma yarışına cəlb edəcək. Yeni silahlanma yarışı. Xatırlayaq, SSR-ni nə bitirdi?
ABŞ və NATO ilə silahlanma yarışına girmək. İndi hal-hazırda ABŞ o siyasəti aparır ki, baxın, Almaniyaya deməli yerləşdiriləcək gələn ildən Tomahawk uzaq mənzilli raketləri və başqa müasir texnologiyalar Rusiyanı sövq eləyir həmin o strateji silah yarışına. Strateji silah yarışına Rusiyanın artıq resursu yoxdur. Təkcə Ukrayna savaşı onu belə deyək, həddindən artıq tükəndirib. Üstəlik də ABŞ və NATO ilə strateji silah yarışına çıxmaq əslində bu ölkənin məğlubiyyətini sürətləndirəcək.